Qış sərt olar. Qış sərt olar. Aqillər deyib bunu. Mən də görmüşəm təbiətin bu sərtliyini. Qışın öz xilqətidir bu. Boranıyla, şaxtasıyla, buzuyla sərt olar qış. Düzü, mənələrin yoxşan otu ətirli sandığını açıb, yum paltarı çıxaranda, həssaslıqla, ümidlə, qayğıyla nəvazişimizi çəkəndə, hər şıltaqlığımıza mərdliklə dözəndə, onların vüqarında da mən bu fikrimdən əl çəkməmişəm. Qorxmuşam qışın sərtliyindən. Mələr quzu anasını səsləyəndə, qocadır deyib qonşuya kömək edəndə, bu fikrimdən əl çəkməmişəm. Qorxmuşam qışın sərtliyindən. Bəlkə bu söz məni qorxdurub sərt. Yox, yox, sərtlikdən də qorxarlarmı? Bəzən heyflər olsun ki, insanlar buna məcbur olur. Namus yolunda düzlük, ədalət olsun deyə sərtlik lazım olub. Yox, məni bu söz qorxutmayıb. Körpə qəlbimdə yaşadım baharı, isti ocaqlardan qovub, buz asfalta, qışın amansız qərarına tapşıran insanlar görəndə, qışın sərtliyindən qorxmuşam. Qorxmaq nədir? Bahar kimi büzüşmüşəm. Qışın sərtliyindən qorxmuşam. Məktub yetişmədi hekayəsində, qurbanın yazıq görkəmində duymuşam qışın sazağını, sərtliyini. Qışın sərtliyindən qorxmuşam. Amma səhv etmişəm qış. Səhvimi etirafa gəlmişəm. Əlil, qoca, körpə qışda büdrüyüb yıxılarkən, günahkar sən deyilsən. Səndən sərtini, insafsızını, öz günahını sənin adına bağlayanları görmüşəm. Qış sərt olar, qoy olsun. Qayğıkeş insanlar arasında görünməz, duyulmaz. Həssaslıq, həzinlik olan yerdə ölər o. Qış sərt olar, qoy olsun. Qayğılı dünyamızda qış nədir ki, qorxuda məni? Lakin qorxuram. Əsl günahkarı tanıdığım üçün qorxuram. Sərt insanları lazım oldu, olmadı. Sərtliyi özünə qalxan edib duran insanlardan qorxuram. Sərtlikdən qorxmuram. Ədalət naminədirsə, alqışlayıram onu. Sərtlikdə də qoy, haradasa qayğı olsun. Sərt hökm oxunanda da qoy, bu sərtlikdən çəkinək. İnsanlara qarşı sərtlik haradasa, sərtlik doğurar. Mən ondan qorxuram. İnsanların sərtliyindən qorxuram. Qoy özümüzdə bunu öldürək. İnsanlığın təntənəsi naminə nə sərt olaq, nə sərtlik görək. Sərt hərəkət, sərt də cəza tələb edər. Qaçaq bunlardan, qorxaq bunlardan insanlar. Onda qışın sərtliyini görmərik.